Türklər qoşunlarını Ermənistan sərhədləri yaxınlığında yerləşdirir. Rəsmi Ankara vəziyyətlə bağlı hələ heç bir açıqlama verməyib. Mütəxəssislər bu addımı rəsmi Ankaranın gələcək hadisələrdən sığortalanması kimi dəyərləndirirlər. Ekspertlərə görə İravandan hər hansı təxribat olarsa, Türkiyə dərhal cavab verəcək. Hərbi personal və silah sursat Airbus A400 təyyarəsi ilə daşınır. Bəzi mənbələrə görə ağır texnika arasında çoxsaylı raket sistemləri və artilleriya qurğuları da var.